эту ночь что-то переслышал? Путин кто? Ukrayna quru qoşunları müharibənin ilk günlərində çəkdiyi video ilə məşhurlaşan Rus hərbiçisini ələ keçirib. Rus hərbiçi ilk gündə ağır artilleriyanın atəşi ilə selfie edərək Rusiyada gündəm olmuşdu. İndi isə o, Ukrayna quru qoşunlarının rəsmi Facebook səhifəsindən Putinə salam göndərib. Putin kto? Путин хуй или не хуй, прямо? Не слышу. Ты уверен в этом? Я уверен.